Azərbaycanın neft hasilatçısı, milyonçu və xeyriyyəçi Musa Nağıyev. Əməkdaşımız Əli Novruzəliyev milyonçunun nəvəsi Dilarə Nağıyeva ilə həm söhbət olub. Dilarə xanım babasının xatirəsini yenidən əbədiləşdirəcəyini bildirib. Musa Nağıyev Bakıda tikdirdiyi binalarla və xeyriyyətçiliklə yaddaşlarda qalıb. Neft milyonçusu Musa Nağıyev 1849-cu ildə Bakıda anadan olub. Kasıb ailədə doğulan Musa 3-5 qəpiyə palan daşıyarmış. Zəhməti, əməyi hesabına pul yığaraq Balaxanda neft quyusu qazdırmaq üçün nisbətən əlverişli ərazidə sahə alıb. Az müddətdən sonra Nağıyev neft hasilatçısına çevrilir. Milyonçunun nəvəsi, yazıcı publisist Dilarə Nağıyeva deyir ki, babası haqqında ona yaxın kitab yazıb. 1990-cı ildə mən bu yola istiqamətdə başladım işləməyə və onun 98 bina tikdirdiyi binalardan 76-sını bugünə qədər mən tapmışam, aşkarlamışam siyahı üzrə və ondan çox maraqlıdır ki, bu 76 binadan 36-sında inzibati idarələr. Yəni, nazirliklərdən tutmuş universitetə qədər bu binalarda yerləşir. Yəni, bugün bizim tanıdığımız ünsiyyət teatrı onun tikilisi olub. Reyəndi məktəbi indi İqtisad Universiteti olub. 4 böyük xəstəxana tikdirib. Belə qərara gəldim, kitab yazdım. Yazdıqca həvəsləndim, yazdıqca materialları. Mən 28 ilini, demək olar ki, 26 ilini arxivlərdə oturmuşam, yazmışam, yaratmışam. Haradan əlavə məlumatlar almışam və apardığım tədqiqatlara əsasən 7 kitab yazmışam. 8-ci kitabını rus dilində buraxmağa hazırlayıram və hazırlaşıram və 9-cu kitabını işıq üzü görəcək hər tamaşa bir ömürdür. Hamısının kitabı 70%-i Ağa Musa Nağıyevin fəaliyyəti, 30%-i atamın fəaliyyəti və mənim elegiyalarım, eserlərim əhatə edir. Və dissertasiya müdafiə edirəm, dissertasiyanın mövzusu da Ağa Musa Nağıyevin xeyriyyəçiliyi və ictimai fəaliyyətidir. Xeyriyyətçinin nəvəsi bildirib ki, babasının xatirəsini əvəzləşdirmək üçün sayca ikinci filmin çəkilişlərini başlayıb. Filmin mövzusuna gəlincə... Keçən il Ağa Musa Nağıyevin vəfatının 100 illiyi idi. Nurlu əməllərin ışığında sənədi filmini ərsəyə gətirdik. Etibar Məmmədovun köməkləri rejissor o idi. Və bundan sonra bu il isə mənim 80 yaşım tamam olur. Yübriyyə münasibətini və keçirdiyim ağır illərin nəticəsini yenə bildirəm. Qələmə almaqla bərabər ekranlaşdırmaq fikrinə düşdüm və Mənəviyyat Carçısı adlı filmdə göstərim əhatə eləmək fikrindəyəm və Mənəviyyat Carçısında ən əsası odur ki, mən göstərməliyəm, xalqı bəyan etməliyəm ki, Ağa Musa Nağıyev ən böyük xeyriyyəçilərdən biri olub və 98 bina tikdirməklə bərabər onun ən iri 4 xəstəxananı Bakıda Ağa Musa Nağıyev tikdirib. Dilarə xanım deyir ki, film avqustun sonunda təqdim ediləcək. Bugün şəhərimizdə gəzərkən gördüyümüz tarixi və əzəmətli binaların çoxu bizə Musa Nağıyevdən yadigar qalıb. Milyonçu həm də 1908-1913-cü illərdə məşhur İsmailiyyə binasında tikdirib. Gənc ikən ölən oğlu İsmailin xatirəsinə. Əli Novruzəliyev, Əziz Əzizli, ATV Səhər.